Şok, şok, şok. Değerli izleyicilerimiz, aziz dostlarımız, bu günleri Binə qəsəbəsində hardayıq, Ramil müəllim? Hamını salam deyirəm. Binə qəsəbəsi Şəhidlər xiyabanına yaxın bir yerdə. Bir dənə 360 kvadratlıq su qiymətini sizə təqdim edirəm. Daxil ol, birinci mərtəbəni təqdim edirəm, iki də səni gözləyirəm. Dəyərli izləyicilərimiz, bu evimizin həyətidir. Geniş bir həyəti var. Evin dörd bir tərəfindən keçmək mümkündür. Gördüyünüz kimi evimiz çox super bir evdir. Qiymət də superdir. Evdə hal-hazırda təmir işlər gedir. Bak, burada daxil olarkən gördüyünüz kimi bak, bir dənə koridordur. Koridorun sol tərəfində bir dənə həm zal kimi, həm yataq otağı kimi həqiqətən çox genişdir. Haradasa 5-in 7-yədir. Sağ tərəfdə də bir dənə var. Bu da həm zal, həm yataq otağı kimi istifadə eləmək mümkündür. Evin dörd bir tərəfi cüt daşla tikilmişdir. Köhnə evdir. 20 ilin evidir, dəyərli. Kombi xətlərlə çəkilib. Burada evimizin yenə də bir dənə gördüyünüz kimi otağıdır. Bura evimizin mətbəx hissəsidir. Və burada isə evimizin nəyidir? Bunları da göstərim. Bu sanuzel, bu sanitar qovşağı. Kombi aparatının da yeri buradır. Burada istipol üçün nəzərdə tutulmuşdur mətbəx. Bak, bu otağa kimi istipol nəzərdə tutulub. Və qalxırıq ikinci mərtəbəyə, dəyərli izləyicilər. İkinci mərtəbəyə qalxmamışdan əvvəl burada qladovkasını göstərim. Qladovkası. Balaca bir xudmanın qladovkası var. Süpürgə gizlətmək üçün, lapatka gizlətmək üçün gözəldir. Qalxırıq ikinci mərtəbəyə. Evdə hal-hazırda təmir işlər gedir. Tam təmirli təfil veriləcək. Qalxırıq ikinci mərtəbəyə. Hamınızı bir dəfə göstərim. İkinci mərtəbə. Beton monolit, pilləkan beton. Bura qalxın hissəsinə baxın, gəlişliyə baxın. Qəlyan, əsıl qəlyan yeri. Əsıl qoysan qəlyanı. Xoruldadırsan burada. Bay, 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 bay. Xoruldadıb çəkirsən. Daxil olmaq evə. Oho, bura da genişdir, evə gedir. Geniş, bura bir yataq otaqdır. İkinci yataq otaqı. Üçüncü yataq otaqı. 360 kvadrat, qiymət 75 min. Kirin su, qarışıq hamısı da var, mərtəbə manat. Reallığa da qiymətləndirmə. Bizi izlədiniz, təşəkkürlər.